Salam değerli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Sizə 2 mərtəbəli, 6 otaqlı, paket kupsalı həyət evi çəkib sizə təqdim edirəm. Bura görürsünüz, həyət yanı sahəsidir. 119 nömrəli marşrutun axırıncı dayanacağında yerləşir. Burada nəzərdə tutulub bu gördüyünüz yer tam et vurulmayıb ki, çünki buranı mağaza kimi istifadə eləmək, tikib mağaza kimi istifadə eləmək olar, arendaya vermək olar. Burada həyətdə sauncer qoyulub, su çəni var ehtiyat üçün. Həyət yanı sahəsində maşın rahatlıqla həyətimizə daxil ola bilir. Görürsünüz, belə bir həyət yanı sahəsidir. Keçək evin daxil hissəsi ilə tanış edim. Yer keramik qranitdir. Altı istipoldur. Demək, bura birinci zal kimi, qonaq otağı kimi istifadə eləmək olar istəyən. Burada da bir dənə bax, bu böyük bir, belə bir otaqdır. 6 otaqdır. Görürsünüz, şəxsi tikilidir. Hər mərtəbənin ayrı-ayrılıqda sanitar qovşağı var. Bura birinci mərtəbənin sanitar qovşağıdır, gördüyünüz. Bura mətbəx hissəsidir. Belə bir mətbəxi var evin. Paket kupsadır, qazı, suyu, işığı daimidir. İkinci mərtəbəyə qalxaq. Belə görünüşü sizə göstərim. Bütün hər tərəfi evin qoşa daşla inşa oldu. Monolit betondur. Mərtəbə arası monolit beton. Əsas budur. Yəni, bu ikinci mərtəbədə 4 otaq yerləşir. Bura birinci otağımız belə bir. Təmiri də yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Bura ikinci bir yataq otağıdır, görürsünüz. Pəncərələrin hamısının qarşısı açıqdır. Gün rahatlıqla evin içinə daxil olur. Keçək sanitar qovşaqla tanış edeyim. Bura ikinci mərtəbənin sanitar qovşağıdır. 119 nömrənin düz marşrutdan 5 metr məsafədə yerləşir. Bura üçüncü bir yataq otağıdır. Genişdir, görürsünüz, kifayət qədər. Kombisi, radiatorları seksiyalı olan radiatorlardan dediyim kimi qoşa daşla inşa olunub. Keçək dördüncü bir otaqla. Burada genişdir, kifayət qədər genişdir. Bu evin qiyməti ilkin olaraq 120 min manata satışa çıxarılıb. Dediyim kimi, həyətində kim istəsə də o tükan kimi, mağaza kimi tikib arendaya verə bilər. Rahatlıqla bir 350 manata bu başdan bir illik ödəniş eləyən müştərisi də var hal-hazırda kim istəsə. Dəyərli kanal izləyicilər, bu evi əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir evlərimiz çıxdıqsa sizin də məlumatınız olsun. Bugünə bu qədər, sağ olun.